Salam əziz izləyicilər, əziz qardaşlar, hər kəs xoş gördük. 5 yanvar 2026-cı il. Buyurun, baxın əziz izləyicilər. Gördüyünüz bu yanı balan mal, mal sahib dediyinə görə bozaq qulaq cinsindəndir. Buyurun, baxın əziz izləyicilər. Mal sahib qiymətdə endirim etdi. Təzə qrup açmışam. Kim istəsə mənlə əlaqə saxlasın, qrupa qoşun. Hər gün paylaşılan mallardan xəbərdar olun. Deməli, gördüyünüz bu bozaq qulaq mal sahib dediyinə görə sentyabrın 13-də doğub, maşallah olsun, altında super şarol cinsindən olan erkək balası var. Yəni şarol erkək bala ilandır. Mal sahib deyir, elə balanın qiyməti hal-hazırda 1500 manatdır. Yəni ana da bala da göz qabağındadır. Mal sahib deyir, gün ərzində səhər axşam 2 evniyə 7-8 litr arası süd verir. Kim istəsə əlaqə saxlasın. Gördüyünüz bu malı əldə etsin. Mal sahib deyir, bir ayda kəlini alıb. Buyurun, baxın əziz izləyicilər, qiymətində də endirim etdi. Qiymətin 3200 manata deyir. Real alıcı olsa aşağı yeri var. Onu da nəzərə çatdırın, bütün rayonlara çatdırma var. Mal sahibi sağlamlığına 100% zəmanət